Beyləqan rayon polis şöbəsinin əməkdaşları tərəfindən narkotiklərin qanunsuz dövriyyəsinin qarşısının alınması, həmin əməlləri törədən şəxslərin aşkar edilərək məsuliyyətə cəlb olunmaları istiqamətində növbəti uğurlu əməliyyat tədbiri həyata keçirilib. Aynı zamanda İranın zənginindən gəlmişəm Beyləqan rayonuna. Beyləqan rayonunda Şəhriyar adına bir nəfərlə görüşmüşəm. Getmişik Sonra o paket qoyulmalı idi. Həmen paketin arxasında getdik, paketi tapmadıq. Sonra qayıtdıq, ikinci dəfə hər yerlərdən də paketi tapdıq o paketlə götürdük, çıxanda biz polisçilər tutdular. Əldə edilmiş məlumat əsasında Beyləqan rayon polis şöbəsinə əməkdaşları tərəfindən keçirilmiş əməliyyat-axtarış tədbirlərinin nəticəsində rayon sakini Şəhriyar Şirinov, idarəetdiyi 2107 markalı avtomobil və onun sərnişini Yevlax rayon sakini Azər Həsənovla birlikdə saxlanılaraq polis şöbəsinə gətirilib. Şəxsi axtarış zamanı Azər Həsənovun əlindəki sintetik torbada müxtəlif qablaşdırmalarda 5 kq-dan artıq narkotik vasitə hesab edilən tiryək Bir ədəd bağlamada 130 qramdan artıq heroin və bir ədəd bükümdə 12 qramdan artıq psixotrop maddə olan metafetamin aşcar edərək götürülüb. Beyləqan rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat-axtarış tədbirlərinin nəticəsində Beyləqan rayon ərazisində Şirnov Şəhriyar Çinci oğlunun idarə etdiyi V2107 markalı avtomobil saxlanılmış. Avtomobildə olan sərnişin Yevlax rayon sakini Həsənov Azad Fərmanoğlu ləbilitə Beyləqan rayon polis şöbəsinə gətirilmiş. Həmin şərtlər üzərində şəxs dəyişməsi keçirilirkən Həsənov Azəd Fərmanoğlunun əlində olan bir ədəd sintetik materialdan olan torbada, torbaya baxış keçirilmiş və müəyyən edilmişdir ki, 5 kilodan artıq, həmin torbada 5 kilodan artıq, e, deməli 5 kq-dan artıq tiryək narkotik vasitə olan tiryək, 130 qramdan artıq narkotik vasitə olan heroin 12 qramdan artıq, deməli, psixotrop maddə olan metamfetamin aşkar edilərək götürülmüşdür. Faqla bağlı Beyləqan rayon polis şöbəsində cinayətçi başlanılıb, araşdırmalar davam etdirilir. Şəmsdan Fikrətli Şamxalcı Əlioğlu, Dünya TV